Qızılcayla bağlı vəziyyət ürək açan deyil. Dünən ölən az yaşlı doldu və onun peyvənd vurdurmadığı müəyyənləşdi. Artıq bir neçə gündür aidiyyəti qurumlar peyvəndlə bağlı çağırışlar edirlər. Görəsən, yerli poliklinikalarda vəziyyət necədir? Peyvənd üçün gəlmişsiniz? Bəli, peyvənd üçün gəlmişik. Son günlərdə Qızılcay daha çox yayılıb. Onun üçün yəni gətirdik ki, vaxtında olunsun. Qızılcayda su çiçəyi idi, digər peyvəndlər üçün uşaqları peyvəndə gətirmişik. Lazımdır da, bir var cidden keçirdilər xəstəliyi ağır formada, bir var yüngül formada. Tibb personalı son günlər uşaqlarını peyvənd üçün gətirən valideynlərin sayının artdığını deyir. Qızılca xəstəliyinin artması ilə bağlı canlanma müşahidə olunur. Əvvəlki günlərə nisbətən valideynlər bu hiss eləyirlər, bu məsuliyyəti dərk eləyirlər, gəliş sayımız artıb. İki gün ərzində məsələn nə qədər peyvənd vurmuşsunuz? Haradasa 25-30 aralığı ancaq qızılca eləyirik. Yəni digər peyvəndlər var əlavə. Pentap, pneumokok, akadeiz. Amma qızılcaya gəliş xüsusi artıb. Canlanma hiss olunur. Həkimlərin sözlərinə görə indiki vəziyyətdə qızılca 14 yaşa qədər uşaqlarda daha çox müşahidə edilir. Mütəxəssislər bu xəstəlik göz ardı edildikdə ciddi fəsadlar törədə bilir deyir. Qorxulu xəstəlikdir. Bəzi ağırlaşmalar vardır ki, məsələn, pneumoniya, otit, sonra ikinci dövrün ağırlaşma, səhvki dövrün ağırlaşması olaraq seroz meningit, eyni zamanda ensefalit ki, bunlar beyinə qalıcı qüsurlar verə bilən bir ağırlaşmalardır. Və əlbəttə ki, bəzən təəssüf ki, məsələn, pneumoniya dediyimiz ağırlaşma 2 yaşa qədər uşaqlarda ölümə belə, yəni ürək damar sistemini zədələyərək ölümə səbəb ola bilir. İnfeksionistlər də qızılcanı yüngül keçirmək mən çıxış yolunu peyvənddə görürlər. Deyirlər ki, buna baxmayaraq bir çox valideynlər yanlış təbliğat apararaq insanları peyvənddən yayındırırlar. Bu da xəstəliyə yoluxduqları müddətdə ağır nəticələrlə müşahidə olunur. Danışırlar özləri arasında ki, mən uşağı peyvənd elətdirdim, uşağımda hərarət oldu. Yəni uşaqlarda peyvənd zamanı hərarətin olmağı, yerli ağrının olmağı bu normal haldır. Yəni bu olmalıdır ki, sizin evladınızda bu peyvəndə qarşı reaksiya verdi. O, yəni, müsbət nəticədir. 1 və 6 yaşlarda uşaqlarda qızılca peyvəndin olunması mütləqdir. Hətta qızılcaya qızılca xəstəsi ilə belə təmasda olduqda belə 72 saat ərzində qızılca peyvəndinin aparılması mümkündür. Peyvəndləmə sadəcə bizdə deyil, bütün inkişaf etmiş ölkələrdə qəbul olunub və Ümumdünya Səhiyyə Təşkilatının özü nəzarətindədir. Həkimlər daha ağır fəsadlarla qarşılaşmamaq üçün valideynlərə çağırış edir. Qeyd edək ki, hazırda bütün ailə sağlamlıq mərkəzlərində peyvəndlənmə ödənişsiz şəkildə həyata keçirilir. Lamiyə Xəqani qızı Xəyyam Kərimli, ARB Xəbər.